Zarafatsız biz qaydası olduq burdan. Çünki bunlar quduzdular. Geçtim yemeğimizi yiyə gedirik işe sizin video çekməyə. Eldir müəllim. Aleyküm dostlar, müəllim bu videomuzda sizinlə Xankəndə bəzi yerləri partisi göstərəcəm. Heç nə, indi astası gedir yuxarı qaydanda bütün yerini narahat olun göstərəcəm. Xankəndə isə tanıdacağım, bura gələndə özünü rahat gezərsiniz. Getdik. Yığılıb bura deyə qalar. Gəlir bu bura. Yer göt. Yersiz kimdə olanlarım, nə babam, nə var, nə gəlsin. Hamısı quduzdur, deyin. Çoxsa 99% quduzdur. Çünkü biz bura gələndə şirkət tərəfindən deyilmişdi ki, bunlar quduzdur. Şirkət deyəndə Qarabağ Universitetinin hissələri tərəfindən deyilmişdi. Bura Seyidin dönəri var, odur. Deluxe. Burada gəlib yiyib içə bilərsin. Burada o parkdır. Gedə görək, piyada keçisindən keçib. Parkda görək, neyniyə biləcək. Burada öz bazarlarını nümayiş etdirməyə çalışırlar. Piyanodur. Bu da bizim fontanımızdır. Burada oturub ümumiyyətlə şey eləmək olur da, oturmaq olar. Qəşəy, mükəmməl görürsünüz. Qəşəy də mənzərəsi var, yəni oturub burada axşamda biraz ondan tez olmaq şərtilə oturmaq olar buralarda. Və bu da o parlament. Baxın, oradakı bina var. Bu bina bizim Şanlı Azərbaycan ordusu yaxına gedə göstərək bayraq saçdığı binadır. Səhv eləmirəmsə, burada demişlər ki, Xankəndi Azərbaycandı, Qarabağ Azərbaycandı. Gedə indi onun yanına. Bura nədir belə? Bura deyəsən dövlət iş yeridir də belə. Qabaqlar tikindi, tikirlər. Hə, müvəqqət narahatçılıq gözü istəyirik, oradan bilmək olur. Buralar yuxarı tərəflərdir. Cəmaat yığılı var, o bayraqlar da bizim şanlı bayraqlarımız. Bu da, ha, bu binanı deyirim sizə. Burada bizə, yəni, bayraq asmışdılar, şanlı bayrağı. Bu da rayonlarda geyib gəlir, sprinterlərdir. Biz bahadı qiymətdədir sprinterlərin. 35 manatadır, 30 manatadır. Amma avtobusda daha yaxşıdır. Bileti nöqtəzdən bilet ala bilərsiniz. Bu binada otel oxşur, yoxsa bu da dövlət yerdir. Otel, bu Qarabağ oteldir. Gördüyünüz kimi, baxın, bu yazıdan tutma olur. Buradan yuxarıda gördüyünüz kimi qalxır elə, düz yol. Hə, tikinti dediyim yer buraydı. Hə, burada Qarabağ oteldir. Bu da gözəl mənzərə. Çox möhtəşəm mənzərə da. Qaydanda burada girəcəm. Qarabağ Azərbaycan Xankəndi. Yataqxanamız. Baxın. Yataqxana odur bu. Mükəmməl mənzərədir. Həqiqətən. Eldur müəllim. Gülüşünü yiyəsən. İndi bura düşək bu otluğa görə. Otluğa deyəm də elə. Qabağa düşməyə çalışacaq. Bu da körpünün altı tərəfidir. Buranı da təmir eləyirlər, yəqin şey eləyəcəklər. Gedək o tərəflərə doğru. Buraya yəni ki, proyekt götürüblər. Böyük ehtimal ki, park eləyəcəklər. Buranın pləkənin düzüşünə baxın. Ha, bura park olub böyük ehtimal ki. Çünki o ayıca oradan. O bulaq olub, suni bulaq. Gedək suni bulağın yanına. Buradan da içəri girmək qadağandır, içəri girmirik. Yəni mənzillərin içində girmək olmaz. Yəni, hani, bu işıqlardan tutmaq olur. Yəni, içəri girir. Bilmiyorum ama bu park olub, içəri nə ola bilər? Restoran ola bilər də yəqin ki. Ha, belə bir şey. Burada da yəqin ki, yansıtma ilə bir şey göstəriblər. Musiqidən mi, kinodan mı, onu bilər. Oturma yerlər də var də, yəni tamaşa yerləri də bu. Yəqin ki, nə bilim valla. Maraqlıdır. Yəni tamaşa yeri olur böyük ehtimal ki. Bu da 4, bu da 15-dir. Gedək onun yanına. 15-dir deyirəm. Məktəbdir, məktəbində bu da meydançasıdır. Gedək onu da yaxından götürək. Buradan da belə yollar var. Oturacaqlar da var. Çox qəşək parkdır. Gəzmək üçün. Burada nə bilim, uşaqlar oynamaq üçün. Elə belə əyləncə yer. Əyləncə deməyim. Gedək o tərəfdə. Ha, bu dənə ağaçda çox qəşə qulluq eləyirlər. Divlənib, belliyiblər, peyin qoyublar ki, yaxşı inkişaf eləsin. Orada hətta PlayStation-da var olanların aktivitesi. Baxın, bu da
yapdıracaqlar. Bu təmiz havada oturmaq nədir siz deyir. Düşmək olmur ha oranın həyətində. İcazə verərdilər, çəkərdik. Çox qəşəy uşaqlar düzəldilər. Hətta prezidentimiz İlham Əliyev də buranın açışında iştirak eləmişdi. Və yaxud da ayrı idi. Səhv eləmirəm. Amma yəni biləm ki, iştirak eləyib bunun açışında. Çox qəşəy proyektlə düzəldiblər. Həqiqətən. Biz buradan indi qalxaq yuxarı rastlasın da. Gidək o tərəflər çəkin. PlayStation buradır. Həqiqi, hə, ola bilər. Burada Airsoft olub. Airsoft da yəqin ki, və yaxud da o avtomat olur, yalancı. İçində şarik buraxan. Olar olur. Burada da mühafizə otağı da buranı qəşək yol çəkirlər, düzəldirlər, yorulmasınlar. Belə. Və burdan da yenə dedilər ki, dedilər deyəndə yenə znak sağa göstərir. Daha doğrusu sola. Düz, çünki yollar pisdir. Sağ tərəfdən də bir yaxşı yerə qayıdırıq o mənzərə olan yerə bayraqlardan. Oradan yuxarı qalxacaq ki. Bu da möhtəşəm görüntü. Biznes mərkəzi də oxumadım oranı. Biznes mərkəzi nə üçün? Yorumlarda bilən varsa gəl. Xahiş edirəm bildirsin. Çünki bəzi şeyləri mən bilmirəm. Yorumlarda sağ olsun bunu əvvəldə yazırdılar ki, filan şey filan şeyə görədir. Zəhmət olmasa bilirlər. Bildiyimiz olsun. Görürsün buradan da yəqin ki bu da yəni müvəqqəti yəqin ki yataqxanalara oxşuyur buralar. Demirəm evdə amma yataqxanalara daha çox oxşuyur. Altda amma yəni giriş qadağandır. Panlar yəni hələlik tam istifadə verilməyib. İstifadə də deyil. İndi də buradan dedik. Bu da parlamentin arxa tərəfidir. Gidə görək rahatdan nə tapırıq. Amma dövlət sizləri nəzər tutmuşdur yataqxanada. Yəni tələbələr üçün yox, onu da deyim. Nəzə çatdırım biləsiniz. Heç indi buradan yuxarı qalxırıq. Deyir də şəhər tərəfdən burada bu da bura nədir? Burada dövlət yeridir. Yəni yaxlarım arxalarına şey eləmişdik. Sizə special xüsusi nə? Dur, ingilis yazılıb. Xankəndi şəhəri 100%. Ağdərə və Xocalı rayonlarının Azərbaycan prezidentinin xüsusi nümayəndələri. Hə, bura nümayəndəlikdir. Bura bərbərdir. Bura da Azərbaycan enerji, yaşıl enerji. Su ehtiyatları agentliyi. Yəqin bu işıqdır, bu da agentliyidir. Hələlik qaz qabama çıxmıyor. Qaz da yəqin ki, o bir tərəfdə olar. Bu da rahat supermarketimiz. Hani ha, nə var mı olsun da? Kapital da var. Kapitalda sən kart vermişdin, necə qaz? Gidək onu götür. Orada çoraplar da var. Mayka premium, birinci dəfə dəyişdir. Məsləhət görürəm ki, Fantola seç. Fantola qəşəkdir. Bu da fullda reklam edirəm. Qızıl qoyunda Fantolanda. Fullsuz reklam edirəm. Zamanat 2000 edir. Bu da ABB. Hətta burada qəşək şeyləri asıblar, heç burada. Qoy deyim. Reklam edək. Xankəndə olanlar gəlib buradan ala bilərlər. BMW bir dənə duruşuna bu, özü daxil. Podium Park Xankəndə. Həqiqətən BMW. Sevimli də, burada şirniyyat da var. Həqiqətən BMW mənim məndən aldı. Bu nədir? Aha. Görünə tapmışam. Bura elə işlətdir. İçəri görürsünüz, yəni mən deyəndə içəri girməyib, hələ yəni İçəri girib hətta şeylər götürmür, hələ girilməyib içəri. Çünki hələ də yəni, dövlətin bir bildiyi var da, bir axırda yəqin ki, nəsə eləyəcəklər. Kitablar, bilməm nə, qırmızı kitablar nədir bu? Dəftərlər falan çoxdur yəni burada. Bura hara gedir? Burada o bir şey çıxdı da. Burada dövlət qurumu olub əvvəllər. Yəni ki, bu dığı 3 yəni dövlət qoşunları. Dedimizlər, maşallah olsun hər yerdə. Obyekt məsələsində oraya da icarəyə verilib. Obyekt hazırdır, gördü, icarəsi. Burada verilib, gördüyünüz kimi. Buralar verilməyib. Yəni, buralar aşağıdakı obyektdən vəziyyəti necə idisə, burada elə vəziyyətdə dələlik. Bu da həmin obyektdən ağır. İşıqlar yanır içərdə, yəni ki, yaşayış var. Yaşayış var, onsuz da yəni. Sağ tərəfdə də insanlar var. Azərpoçt da var, nə bilim, çoxdur böyük şey yerlə. Azərpoçt, işdə Azərpoçtumuz da var. Gəlici temadan falan da sizə qaz versə, bura verə bilərik. Burada işlər gedir. Gördüyünüz kimi. Yorulmayasın.
Dərin tok sistemi çəkirlər. Yeni işıq sistemlə. Wi-Fi şey toklar dirəklərinə daha çox oxşuyur. Salam dedim. Kim? Salam. Onlar qoda var sibil qabına. Baxın Elnur kimi şey olun. Şey olun. Burada içəri girişdir, yəni burada giriş olmaz. Hətta orada maşın da var, baxın. 06 yoxşuyur. Bir de bu tarafı da keçək. Marketler olub da, burada çox market olub. Yani bura paytaxt sayılır deyə marketler çox olub. Nədir? Bu maşını bilmirəm, görürsünüz, görmürsünüz. Bu köhnədir, laf elə bil bizimkilərdən qalıb ha. Hani onu oxşadı, çünki götürüb gedərlər də. Mən biləni həqiqətən bu bizimkilərdən qalıb 90-cı illərdən falan. Bu da ara evlər. Ara evlər dəhşət çoxdur, qarajlar falan. Bir şey qəşədir ki, haradan baxsan, hani belə deyək də, əzbərlənləsi binaları var. Yəni səfirlik yox, parlament binası, yataqxanada uzaqdan hamısı görünür. Yəni bilirsən ki, hardasan da, hardan getmək olar. Bir yaxşı çətin binadır məsələn bu. Burada yani maşınlar sağa gedə bilməz, yük maşınları. Bilmirəm. Yani, belə bir evlər. Bu evlər girişi oradan olub belə qoyublar. Dağılıb aşağı. Yəqin ki çöküb nəsə dağılıb. Yəni buranı çox sağdır. Əcək. Tanısam göstərəcəm. Göstərərsən. Yenə yani, deyirəm, yəni biz uzaqdan təşkil edirik. İçəri girmək dövlətimiz tərəfindən qadağandır. Amma orada yaşayış var. Gördünüz? Paltalları. Yani orada yaşayış var. Burada da var yaşayış. Bayağı yukarıda da var idi. Evvelden bulaq. Belə tip, belə tip düşənlər ət düşən olur həmişə. Amma heç oxşamır. Nəinki içəri girmək qadağandı. Hətta belə deyim, buradan isə əşya da götürmək qadağandı. Olmaz qəti şəkildə. O da mənim qaz sistemimin işıq sudu nədir? Bilmirəm. Bu nədir? Bu da binanın yaşayış binasını oxşuyur da. Bu da dövlətin. Buralar hamısı sayılır. Siz deyim ki, dövlətin əmlakı sayılır da. Hamısı dövlətin əmlakı. Başqa yəni. Orada heçlikalar falan. Bu getsək də. Əmlak məsələləri dövlət xidməti. Dövlət tərəfindən mühafizə olunur. Hə, dövlət tərəfindən bəli mühafizə olunur. Maşallah, vəkilimiz yanımızdadır. Zarafat elin, vəkil deyil, amma Elnurdur. Dediyim ki, bəzi yəni, düzgün olmayan yorumlar yazmamışdan qabaq fikirləşin o yorumları, sonra yazın. Yəni, durub, bundan əvvəl demişəm ki, ora padvaldır da. Durub deyirlər, padval yox, zirzəmi, buna danışıq da. Bu nə deməkdir? Mən danışığım belədir, aksentim belədir. Yəni, durub ona görə bir şey fikirləşməyəm. Mən burada bir yaxlandım ki, zakaz. İndi sonradan video söndürüb Elnura zarafat edəndim ki, indi bizə yazacaqlar ki, şeydir. Zakaz yox, sifariş, hə. Hani fikirləşin, xayişin, fikirləşin, çox iyi, bir dəqiqə fikirləşin, vaxtınızı almayacaq. Da yazmıyorum. Deyirsən, biz oradan da gəlsəkdir, burada yolumuz kəsişirdir, hə? Yəni, yazasın, sadəcə yazmıyor. Ay, sağ. Olsa silinir komentiniz, heç kim görməmiş. Elnurun düşanı yəmə qan ağrıyır. Yəni, düşanlar açmışam burada, xəbərimiz yoxdur. Xəbərlə də açanda. Öz nömrəsini tanımır, oradan baxır. Yəni, bizim yorumlarımızı yazanda inan ki, başqa xalqlar, yəni, açıq videomuzu körləmək istəmirəm. Onlar da bizə yorum yazırlar. Onsuz da o yorumları mən eləmişəm ki, yəni, avtomatik başqa ölkədən yorum yazan kimi, siz göstərirəm, sadəcə siz baxın, mən danışıram. Yəni, video yazan kimi, onsuz da mənə gəlir, mənə əlindən keçir. Yəni, mən o təsdiq vurmamış, heç kim o yorumu görmür. Mən hamısını bloklayıram onsuz da onların. Yəni, mənə lazım deyil, yorum yazın, nəsə kasım. Yəni, elə bir şey mənə lazım deyil. Mən sadəcə ondan bloklayıram, yoxsa yəni, bloklamaya da bilərəm. Bu arada universal ustalar var burada. Yəni, mebeldən yenə, bunu da reklam eləmək kimi olsun. Hə, buradan da şey eləyərsiniz. Yəni, nəsə lazım olsa Xankəndə ustalar reklam eləyək, onlar da əziyyətdən halal pul qazanırlar. Buradan, burada ət tükəmli. Buradan aşağı yollar gedir, bu tərəflər. Dağlar yaxınlaşdığı üçün, gedir. Oyda, bir yan oradakı mənzərəyə var.
Belə. Bura yarmark olub. Gəldik 20-dir içəri, uzaqdan çəkirik. Ha, qəşəy yarmark yox. Qəşəy deyəndə yəni yarmark yox. Yəqin ki böyük yarmark olub. Bu nədir? Belə düzəldilər, ağac əkmək üçün hamısı qalır, düzüblər bura. Bura. Bu nədir, yaxşı? Mal nədir? Molun, mol yox yarmarkanın, yəni girişi falan buralardır. Işıq hələ də yanında qalıb içəridə. Bu paltarlar burdan asıblar. Kimsə asıb, yoxsa əvvəldən qalıb. Yəni 4 il qalmaz da yəqin ki burada paltar falan. Paltar deyil, yorğandır. Buradan da giriş var. Bu da kimisə şeydir, yaddan çıxıb qalıb, videodan görüb gəlib götürər. Yəqin ki bizim üstələrin olar. Böyük ehtimal ki. Yarmark olub. Gəlindik 20-dir içəri, uzaqdan çəkirik. Ha, qəşəy yarmark yox. Qəşəy deyəndə yəni yarmark yox. Yəqin ki böyük yarmark olub. Bu nədir? Belə düzəldilər, ağac əkmək üçün hamısı qalır, düzüblər bura. Bu nədir, yaxşı? Yoxsa? Səhv edəmirəmsə, gəlincə qızıl düşən uzat olur. Buralar. Əgər gold, silver. Gold oxudum, gold. Qızıl, gümüş. Buranı gəldilər, indi məsəl üçün, əmi indi buranı deyəsən götürəcək, ona görə gəldi, səhkidir, baxır. Dövlətin icazə alıb, şey eləmə. Burada xəstəxana olub, Elnur müəllim dediyinə görə. Xəstəxana deyil, hal-hazırda bizim işlətdiyimiz. Ha, bu deyil, işlətdiyimiz. Ha, yəni bizə gəlirlər, yataqxanaya ambulanslar. Yəqin ki, ha, bu da maşallah olsun, burada hər bir şey var yəni. Bizim dövlət... Qəşək nömrə 111, 5 istəmir nömrəsini seçmək. Amma 77-111 idi. Yəni, maşallah olsun, dövlətimiz hər şəraiti yaranıb. Burada yəni olmayan bir şey var, poçt, internet. Əsas şeylər var da. Qabaqda itlər var ya. Bu nədir bəs? Bu da satış yerinə oxşuyur. Adam buraya yerə gəldə səsə yoxu verdi. Bura evlər olub deyirsən. Hətta tərəflə qutarmır. Diş klinikası da var. Dental klinik. Gedək işimizi göstərək. Cavit də durub burdan. İyəl Nur. Cavit də durub burdan şeyə gedir. Yevlağa ki, dişimi düzəltdirim. Bak qara pişik, qayt da qabağımızdan keçdi qara pişik. Zarafat edəm, Elnur abla nə tərim bax. Boş-boş şeylərə inanmırıq. Şok oldu, nə bir anlıq. Oba, bu... Yox, şok olmadım, məndən tutub saxlayırsan mən. Bir nömrəli Azərbaycan dövlətinin körpələr evi uşaq baxçası. Qəşəy, uşaq baxçası da var. Yəni uşaqlarınızı baxçıya gətirib bura qoya bilərsiniz. Mən deməsəydim, böyüklərə qoyasıydınız. Yaxşı dedim. Valla qaydası oldu, həqiqətən. Ay Allah. Qırmaşa bilsən ağaca. Qaçma. İnşallah gələn dəfə YouTube-dan xahiş edim sizdən. Reklam gəlsə bu videoya. Ötürmədən izləyin. Reklamı izləyin. Bir də videonu mənə qabağa ötürmədən izləyin ki, mənə də xeyir olsun. Yəni, ən azından YouTube-da lediyyətdə izləyicim açsın. Ondan da videoda düşürdü. Geç gəl, çoxdur. Bura bərbər yeri olub, deyəsən. Bura da belə. Sahibi var, yazıb yapışdırdılar, sahibi var. Hə, belə. Həqiqətən, insan elədiyini var, Dabağına çıxmayınca Allah onun canını alamaz. 90-cı ildə yəni o qədər vəhşiliyə elədilər. Və Allahın izni ilə, yəni, intiqam alındı da belə deyək. Amma biz onlar kimi onların səviyyəsində düşüb eləmədik də, biz adam kimi. Yəni, tam qril. Yəni, nəysə, dadan yadına sanda daha da belə bildirilər, qoy geçsinlər, aha, gedirlər. Əmlər görüb getdilər. Əmlər sağ olsun gəldilər. Hani tərpənmirik hal-hazırda. Tərpənsə çünki belə deyim də bizə bunu bildiriblər ki, hamısı quduzlar onların. Hə, ona görə məcbur şey edirik. Aha. Arxamızda yaman gəldilər. Nə gəlir? Təkliflər bizə. Əmi gəlir oradan. Deyəsən hərbiçidir. Deyə kömək eləyir. Tək tutdum bunu, baxın. Hə, nə edir ki, biz çəkindik, bizə demişdilər ki, hə, bura gələndə Qarabağ yataqxana işçiləri, biz sağırda dedilər ki, hamı infoturda. Bunlar, yəni,
təhlükəsizliyi üçün uzaq durun. Nəsə olsa biz quduzlar. Ha, bunu demişdilər bizə. Ya. Elnur maşallah olsun məndən belimdən yapışmışdı Elnur mənim. Nə olub qaqa? Belindən niyə yapışmışdın mənim? Burada yazdılar yəsi var. Yəsi yox, yəsi. Yəsi var, yəsi. Ola bilər, sərt insan da eləyə bilər. Xırdalan talış qəşəyə, buradan bütün xırdalanda qalan, talışda qalanlara salam deyirik. Yəsi var. Nəinki xırdalan talış, bütün Azərbaycanı. Hacı bura yazmışdılar deyə dedim. Belə yəni. Bu da yəqin ki, yaşayış yoxdur. Bütün ki, paltarı bura asmazdır. Burada qalıb, tökülüb qalıb gedib. Amma oradan nəsə tüsü çıxır, ora 100%. Bax, ha. Nəsə istimək üçün yəqin ki, nəsə var. Yaşayış var burada yəni, bəzi evlərdə var. Bu da... Kimsə aşkı yaşayıb versə. Evin sənədi var. Hətta sənədli evlər də var. Nişanlar çoxdur. Yəni, Şəmkir 57, ləki, bəlkə də bunu yazan əskərlərimizdir, yəni müharibə dövründə də. Bəlkə də video baxarlar özlər, bir nostalji hiss keçirdərlər. Elə bir şey ola bilər sizə. Çətində ehtimal, amma ki, azdır da ehtimal. Həqiqi, düz deyirsən. Yox, sadəcə, yəni, çıxdılar ya burada. Onda bizimkilər məsəl üçün gəlirdilər, nəzarəti yoxluyurdular da. Onda yaza bilərlər də, onu demək istəyirəm. Çünki bu adı uşaq ora talış yazmayacaq ki. Və yaxud da Lənkəna. Yaşayış var deyəndə, yəni nəzərə tutmuram, yox bir şey yaşayış var. Yəni binanın 2 blokunda, 3 blokunda yaşayış var. Mənzilində desək daha uyğun olar. Gedir yazsa sucu yataqxanaya. Özü yazılan yer var. O, yəni, haradan görsəz, maşallah, bəzi şeylərə görə, fikirlərə görə, Ozu Zəfər yoldu deyə adını belə uzaqdan zı şəkilində qoyublar. Bəzi fikirlər amma bilmirəm. Düzgünün bilən varsa yazsın. Əvvəllər orada diş yeri olub. Balaca. İndi bizim diş yerimizə baxın, onların diş yerinə baxın. Elə bil maşın qarajıdır. Maşın qarajı bizimkidir onlarından. Onların içində bir dəfə hörmətlidir. Bunlar hələ işləmir. Avi Süleyman da yazan var. Bu da yəni çoxdur. Bu da qartal. Dostlar, yalancı qartal. ...0222 pulsuz... ...pulsuz gedişdi, 0222. Yüklə gör 0222 pulsuz gedişdi. Heç bir ışıq yanmaşcam, bir dənə bu ışıq yanır. Burada da var, amma diqqətlə fikir versə, burada yanıb sönür. Bu da işləyirlər, fəhlələr. Belə bir şey rast gəldi, yolda dayanmışdı, burada çəkək, əl vurmaq olmaz. Böyük ehtimal ki, rəng şey oldu, ya otağa rəhlilər, ya divarlar falan. Odur. Əçaylıq. Tanik oxşu, mən də deyirəm, çaşdım qaldım. Xanzadə beauty. Burada qızlar üçün gözəllik yeridir, yəqin ki. Ehtiyacı olanlar gəlsin. Burada nərt. Ehtiyacı olanlar gəlsin. Burada nərt də var, hətta. Bu nərt, zəhləm yeri nərtdə. Heç oynamaq da. Bu Zakatalla, mən özüm də qalxdıyam Zakatallara, salam aleykum. Belə deyirdi, yol var, ora getmişik də, çünki ən azından az tanımırıq buraları. Heç nəsəsə qalxırıq yuxarı. İnanın ki, yəni tanımırıq, əzbər. Sadəcə, yəni, baxa-baxa kəşf edən tapır. Belə yaxsa çətindir. Bir də xəritədə deyilən bir şey var, dəlimizdə, yəni, xəritədən baxırıq. Burada da qəşə işlər gedir, gördüyünüz kimi. Belə, palçıq deyə bütün buralar. Burada keçən videoya baxmışsa, tanıdınız buraları. Okurqu tanıdınız. O da yıxılmış demək. Dəmir ayağımın içində. Kameraya baxdım, yıxılmışdım. Buradan tanıdınız böyük ehtimal ki, mən keçən videoda axşama düşmüşdü buralar. Biz oradan təndir aldıq, qalxdıq yuxarı. Hə, gəl, bura çıx. Buranı elə çox çəkməyəcəm, məsəl ki, çünki buranı çəkmişdim. Düzdür, gecəyə vaxt düşmüşdü, amma çəkmişdim. Bir də dövlət maşınlarına baxın da, məsəlisən, maşın nömrə, nişanları çoxsu, belə deyim də, Buran, yəni nömrə nişanlarıdır. Qarabağın, Xankəndə olsun, Xocavənd olsun, Ağdam olsun. Ağdam, əsas Ağdam çoxdur. Bərdə də, Xocal da var, amma Bərdə də az deyil. Bərdə düz, çünki Qarabağ salmır, amma ki, Bərdə də var. Çünki yaxındır deyə, Bərdən də. O kimindir? Avtobus. Və ki, Nizakirində avtobus, ola bilər. Universitetdə, burada
Allah korusun, elə yazıblar. Aziyatransport. Böyük ehtimal ki, turistlər demeyək, qonaqlar deyək. Belə bir avtobusda getdi. Bəzən də bura şəhid ailələr gəlirlər. Çünki, elə deyək də, öz oğullarının bəhrələrini görmək üçün bura gəlirlər, qürür duyurlar. Həqiqətən çox böyük bir hissdir, həmin o qürür. İndi biz universitetin içəri tərəfindən gedək. Həqiqətən Bakıdan gələn tələbələr istəyir, tələbələr olsun Instagramda yazırlar. İstər də YouTube-da. Yəni, bəziləri xoş niyyətlə yazırlar ki, həqiqətən sizə pağılığımızdır. Və belə də yazıblar. Çox qəşəng tələbələr keçirmişsiniz. Bəziləri isə sağ olsunlar, pağılıqdan gedin dərs oxuyun, onu eləyin, bin eləyin, belə şeylər yazırlar. Bu da bizə uyğun deyil təbii ki. Gördüyünüz kimi oralarda oturan yerlərdir universitet. Bizim ən azı üstünlüyümüz olur ki, probkalarda çürmürük. O da kimsəsizlər. Mən biləni buranın universitet eləyəcəklər, o tərəfləri falan. Sırayında pürəkənlər. Burada da yəqin tədbir falan olandı. Universitetin bu geniş ətrafında olardı, nəsə bir şey olsun. Burada da oturub baxmaq üçündür. Haydi. Kimə tapdın? Qoyaq, mənə bax şeydir. Qoyaq ora elə. Elə elə qoy ki, yağış batmasın. Ver mənə. 2 manat tapdıq burdan. Yəni, ola bilə tələbədə ehtiyacı var. Qoyaq bu divə, bu su deyə burada. Bura qoyaq bunu dostlar. Kimsə görər eləyə götürər. Sizin yazın götürür. Hə, götürür. Getdik. Burada yaşayış da var. Bəzidə. Bura məsələn... Memnunum bəzi fikirlərinə görə. Bizdə artıq YouTube-da qazanç asılıb. Hə, təzə əhz asılıb. Ola bilər ki, Memnunum bəzi fikirlərinə görə. Bəli, gördünüz kimi yataxana. Onun YouTube drop niyyətində bizə göndərib. Yuxarıdan drop atıb ki, götürərsiz o pulu. Mən Elnurum Ağdam, Ağdam. Ağdam görmüşəm, Ağdam oxu. Həni qəşə fikirləri olur. Dedə indisi bu. Aralardan Nastasda yataxanaya doğru videomuzda yekunlaşdıraq. Bir axı gördüyüm, bir dənin arxasını gördüm. Maşallah, Azərbaycanlılar yaşayış qruplar orada var. Çoxdur. Dedə yastasda. Burada da demək Allah ki, baxın. Giriş qadağında polis, yəni polis tərəfindən giriş qadağı edilir, dövlət tərəfindən, ona görə də olmaz. Keçmişdən qalma dərdi, aləti, paltar dişəm. Təkər, belə. Yəni, buranı bilmirəm, çəkməmişdim. Həkən dəfə biri yazıb ki, oranızı birilərini yığışdırmışsınız. Birincisi, belə həvəsli adam gəlib yığışdıra bilər. İkincisi, hər halda dövlət bilir də, havaq neynəmək lazımdır. Buna ayrılmış işçilər də var. Lazım olsa, deyəcək dövlət gəlib yazıq. Bunu mənası nədir məkdir? Aparma it. Hə? Sizə amma PES-i göstərmişdim, FIFA 2022-ni göstərmişdim. Burada işdə əşyalar çoxdur, sizə deyim. Tostaran olsun, nə olsun. Amma ki, olmaz. O nədir, çox maraqlı gəldi mənə. Paltar asandı, bostu, qabı nədir onun üstündə? Onu da bilmədik. O mangaldır. Orada mangal çab çəkirlər, hə? Düz deyir, mangal oxşuyur. Deyə olduğundan da. Çoxdur bu evlərdə. Fikir verin, 2 dənə, 3 dənə, 4 dənə. Mənim oradan çab çıb. Burada da, hani, futbol meydanı sahasıdır. Üçün üçə oynamaq olar. Papayın indi adı yazıblar, burada da papayın da qalanları da salam. Hələ bizim bölgədən asılsa adın yazacaqlar. Nəsində? Elnur, sən üçün aktiviti tapdım. Buradan, ya ölçə görə kimki olsa ağırdır. Elnuru qaldırdım ki, Elnur inci sən. Baba, Elnur indi mən qaldırdı. Boş bıraq da, Elnuru boş qaldı. Tam şeydir. Hə, bayaqlam ki, öydədim mənim. Elnuru qaldıram ki, nəsə kil olsan Elnur məllim? Mən. Qəşəyə mən qaldırdı ki, mən 58-59 kiloyam. Elnur bunu fizikliyi ilə taraca saxlayacaq. Yaxşıdır. Kilo olmaz, saxlayarsan, inanıram. Orada yerlənə bilərsən, yerlən. Burada sürüşə də bilərsən. Burada damino gedər, ay qəşək.
tarafa deyilən biz damını az oynayırıq. İldən aydan bir dəfə. Əsas biz başımızı aşağı salıb elindən məşğuluq. Nur demişəş kimi 3 saatda gələcək. Səbirli ol. Allah. Buradan da tikərlər bu binanı. O tərəfdə əgər 10 min izlənmə keçsə çəkəcəm. 50 monopoliya. Böyle dükkanlar da var. Bu bərbərdə reklam eləyək. Bütün bərbərə reklam elədik. Hansı istəsəz gedə bilərsiniz. O heç nə kataloq. Bu bərbərlərdə gedib nömrəsi də var. 80-80. Burada çəkmişdim də yəqin ki yadınızdadır. Buralar da belə. Bilirəm ki buranı məndən yaxşı tanıyırsınız. O qədər çəkmişəm ki göstərmişəm. Keçən videonu açılışı. Hə. Burada belə deyək də biraz quşların səsini sizə yalnız qoyuram. Ve burada da qəşəng göründü. Bulut, duman burada daha çox olur. Dostlar, videomuz bura qədər idi. Yəni inandım ki, yaxşı bir yerlər göstərdim. Göy o tərəfdən gələsiydi, daha indi alınmadı. Çünki yolumuz bu tərəfə düşdü. Heçsə inşallah ki xoşunuza gələr. Kanala abunə olun, mütləq like atın. Yəni 30 min nəfər izləmişdi bunun əvvəlki videomu. Çox çox sizə təşəkkürlər olsun və inşallah ki hər o izləyən adam abunə olsa, yəni pulsuz da abunə olmaq da, bir də 2 saniyə vaxtına belə abunə olub basmaq İnşallah ki, yəni çox əla olar, mənə də dəstək olarsınız, tələbəyə dəstək olarsınız, sağ ol qazanarsınız, sağ olun, sağ olun.